85'e. 50'ye tapdım. 50'ye tapdım 15 gün. Vəliyə tapdım. Vəliyə tapdım. 18 15 18 gün müəllimə. 18 saat. Saatda günlə vermir, saatla verirdi. Eləmə, saat tapdım. İndi xəyali ədəd götürək. Xəyali ədəd neçə İnşallah. getmir? Məsələn, bunlara ortaq məxrəc neçədir? 90 deyilmi? 90 işdir. 90'ı 15'e böl. Neçə iş qalır? 6. 6 iş. 90'ı 18'e böl. 5 iş. 5. İndi bizə deyir ki, onlar birlikdə işi nə qədər görüblər? 90 iş görüblər. 3'də 1 hissəsini. 3'də 1'i nə eləyir? 30 iş elədimi? Evet. 30 iş elədi. İndi 30 işi nəyə bölürəm? Bunların nəyinə bölməliyəm? Cəminə. Neçə oldu? Bir variant. Bax, belə eləyin, çalışın. 86'ya baxalım. Nömrə 86. 3'də 5, üstə gələk 5'də 9, üstə gələk 7'də 12 bərabərdir aya. 3'də 8, üstə gələk 5'də 4 çıx 7'də 9 bərabərdir. A ilə ifadə eləyin, bilmirəm, x yazıram. İndi fikirləşin. Buna çıxsaq, yoxsa toplasaq mı? Tam ədəd almalıyıq. Bütöv ədəd almalıyıq. Bütöv ədəd almalıyıq. Çıxanda. Elə nədən nəyə çıxacağıq? A-dan x-i çıxaq. 12'dən 7'də 12'dən 12 ilə 9'u toplayanda neçə eləyir? Bəli. Birincidən ikincini çıxmalıyıq. A-dan nəyə çıxmalıyam? X-i. Diqqət eləməlisiniz. Nədən nəyə çıxsaq, bütöv ədəd ala bilərik. 3'də 5'dən 3'də 8 çıxın. Mənfi 1 elədi mi? Bax, 3'də 5 çıx 3'də 8. 3, 5 çıxılsın 8, mənfi 3 bölünsün 3, mənfi 1. Bax, diqqətli olun. 5'də 9, 5'də 4, 5'də 5, 1, 7'də 12 üstə gələk. 7'də 12 çıx, 7'də mənfi 7'də 9 toplanır. 7'də 21, bu da neçə eləyir? 3 eləyir. İndi A çıxılsın x, bunlar gedir, bərabərdir 3. Məndən də x-i soruşurdu. X bərabərdir, A çıxılsın, x bərabərliyin bu üzrə keçir, mənfi ola bilinməz dəyişən. Onda bu üzrə keçəndə bu da bu üzrə keçir və A ilə ifadə edin. A ilə ifadə elədim. Oldu nə? A-3 D variantı. Sonra nömrə baxaq neçəyə? 87'yə. 5'də 13, üzərinə gəlirəm 7'də 22, çıx 11'də 5, bərabərdir B. 5'də 6, hər kəsi öz altından yazıram. Fikirləşib tez tapmağa görə. Bərabərdir, heç nə yazmayıb, x yazıram. İndi nə edəcəm? Çıxanda yoxsa toplayanda bütöv ədəd olur? 5'də 13. Çıxanda olar mı? Gəlsən onlarda olmur mu? Nə çıxanda olmur burada, nə toplayanda. Bax, birincidən ikinciyə çıxar. 13'ün üstünə toplayanda olmur. İndi birincidən ikinciyə çıxaq. 5'də 13'dən 5'də 6'nı çıxaq. Neçə eləyir? 5'də 7. İndi 5'də 6'dan çıxıram 5'də 13'ü. Nə eləyir? 5'də mənfi 7 elədi. Alınmadı. Yaxşı. Yəni ikinci kəsri 2'yə vuraqsın. Aha. İkinci kəsri gəlin 2'yə vurağın. İkinci kəsri 2'yə vurağın. Bunu nəyə vurağın? 2'yə vurağın. Görək alınırmı? Bir də cavablara baxaq. Burada 2B vurulsun, 2B vurulsun var.
Ona görə gəlin bunu 2-yə vurağın. Tez cavablara da əl atın. 2 vuraq var, deməli 2-yə vurun. Burada nə olur? 5-də 13, 7-də 22, çıx 11-də 5 bərabərdir nəyə? B-yə. Bu nə eləyir? 5-də 12, 12 ilə 13 toplayanda 25 eləyir. Hə, olur. 7-də 4, 11-də 24 bərabərdir 2x-a. İndi tərəf-tərəfə nə eləyək? Toplayaq. 5-də 25, 7-də 22 ilə 4. Müəllimə 26. səhv vurduğu müəllimə deyəsən birinci kəsri vurmalıydıq. Çünki B-də 2B var. X-da deyil. Bizə 2B-lər lazım. 26, Yox. 6, qoy görək olurum elə də. 7-də 4, 26 edəcək. 26 7 bilməyəcək. indi gəl ikincisini vuraq, yaxşı. Birincini vuraq. Birincini vuraq. Çünki cavablarda 2B vurulsun var. Biraz bicri işlədək. Bəli. 2, 5-də 26, çıx 5-də 6. Bəs yaxşı, 7-də 44, çıx 7-də 2. Hə, cavablarda var. İndi cavablarda olduğuna görə çıxıram 5-də 26, üstə gəlinsin 7-də 44, 11-də 10, 2B. 5-də 6, 7-də 2, 11-də 12 bərabərdir x-a. Bundan bunu çıxıram. Qalır 5-də 20, 7-də 42. Bundan da bunu çıxıram. Mənfi 11-də 10-dan da çıx 11-də 12. Mənfi 22 bölünsün 11. Mənfi 22 bölünsün 11. 2B çıxılsın x. İndi alınacaq. İndi 4 üstə gəlinsin 6 çıx 2. 2B çıxılsın x. 10, ondan ki 8, 2B çıxılsın. Nə oldu? X oldu. Bizdən də x-i soruşur. X-i bu üzə keçirəm. 2B çıxılsın. Nə oldu? 8 oldu. Oldu hansı variant? C variantı. Sonra keçək nömrə neçəyə? 88-ə. Nömrə 88-də bizə deyir ki, 1 tam 12, 12, 2 tam 22, 22, 3 tam 43, 43, cəmini 4, 7, 7, 7, 7, 6, 6 tam dövrdə neçə yazacağım? 7. Müəllim 77 cüt saydadır. İndi 6 tam 7, 7 nöqtələr var axı burada. Nöqtələr var axı. 6 tam dövrün sağa qədər 99, 11-ə ixtisar gedir, 9-da 7, 6 tam 9-da 7 oldu hansı variant? C variantı. müəllimə bunu biz məsələn dövrlə yaza bilərdik. Məsələn 1 tam dövrdə 12 üstə gəlsin. Özün çətinə salacaqdın, alt atda elə. Çalış onluq kəsrləri alt atda elə. Aha. Məxrəci 2 vurulsun. 2 üstü 2n, vur 3 üstü n, düzgün kəsirlərdən. 127 olarsa sonlu. Sonlu deyirsə 3n-i götürməyin. Sonlu 2-lərdən ibarət olmalıdır. Düzgün deyirsə, bundan düzgün kəsir. Məsələn, onda bir əskik olur da. Onda neçə olur? 9 olur. Çıx 1, düzgün kəsir olduğuna görə bundan biri çıxırsan da, ondan biri çıxırsan 9 qalır da. Sürətdə 9 bərabərdir. Düzgün kəsirlər 127-sini 127 yazıram. 2 üstü 2n 2 vurulsun bərabərdir. Bu da üstə gələk olur.
Bu da ixtisar gedir 64 qalır. 2 üstü 2-nin bərabərdir 2 üstü 6-dır. 2 üstü 64 2 üstü 6 deməkdir. İkiləri gedir, üstlər bir-birinə bərabər olur. Vurmadır, aşağıda bölmə olur. N nəyə bərabər olur? 3-ə olur. Hansı variant? A variantı. Yox. Bu neçə dənə testdir? 150 dənədir, eləmi? Bəli. 150 dənədir. Hı. Sonra surəti 15 olan düzgün olmayan kəsrlərdən neçəsinin sonlu kəsr şəklində göstərmək olar? Surəti 15-dir. 15-dirsə 1, 2, düzgün olmayandırsa 3, 4, 5, 6, 7, 8, 9, 10, düz ta ki 11, 12, 13, 14, 15. 15'te 15 düzgün olmayandır. 15'te 1 düzgün olmayandır. 2 düzgün olmayandır. 3 ixtisar gedir. 5 qalır. Bir də 5 ilə göstərmək olur. O da düzgün olmayan. 3, 5 düz 5 qalır da. Bəli, onun da məxrəci 1-dir də mənim. Aha. 14'te 15 düzgün olmayandır. 5'te 15 düzgün olmayandır. 6'da 15 düzgün olmayandır. 7'de 15. Axı bizə deyir sonlu onluq kəsir. Sonlu deyir axı. Sonlu olur. Hə, 2 qalır. 6 da ödəyir, 7 ödəmir. Getmir ixtisar. 8 ödəyir. 9 ixtisar gedir. 9 da 3 qalır. Güzel olur da mənim. Aha, 10 qalır. 11 ödəmir. 12 qalır. 13, 14, 15 təkdir, cüt deyil, ancaq olur. Neçədən oldu? 1, 2, 3, 4, 5, 6. 2 ilə 7 var. 14'te mənim 2 ilə 7 var, olur mu? 14 ilə 15. 14 olmur. Yox. Onda mənim 12 də olmuyor. İxtisar getmir. İçində 12, 12 axı 12, 3 vurulsun 4 var, 15 var. Bunlar ixtisar gedir axı. 4'də 5 qalır. Bunlar da məxrəc 2-lərdən ibarətsə sonlu olur axı. Bəli. 2-lərdən, 5-lərdən, 1-lərdən ibarətsə sonlu olur. Sonra neçədən oldu? 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10 dənə. Sonra deyir ki, məxrəci nömrə 91-də məxrəci 180 olan düzgün kəsirlərdən. Məxrəci neçə olsun? 180 olsun. Düzgün kəsirlərdən ixtisar olunanların sayı. İxtisar olanları düzgün kəsir deyirsə, buna nə yazıram? 179 yazıram. Bəs ixtisar olunmayanları tapmaq üçün birinci vuruqlara ayırmalıyam. 3, 15, 3, 5, 5, 1. İxtisar olunmayanlar necə tapılır? 180, 1 çıxılsın 2-də 1, 1 çıxılsın 3-də 1, 1 çıxılsın 5-də 1. Vuruqların sayı. 180 vurulsun 2-də 1, 3-də 2, 5-də 4. 30, 0, 0, 6, 12, 12 vuraq 4-də 48. İndi bizə deyir ki, ixtisar olanların sayı. Bu ixtisar nədir? Olunmayandır. 179-dan da 48-i çıxıram. İxtisar olunanı tapıram. 4, 3, 131 dənə nəyim var? İxtisar olunan düzgün kəsrim var. Elə? Yox. İndi deyir ki, ixtisar olunmayanların sayından. İxtisar olunmayanların sayı nə qədərdir? Neçə vahid çoxdur? Neçə vahid çoxdur? 15-dən neçə vahid? Aha, ay sağ ol. 11-dən 800, 83. Oldu hansı variant? D variantı. Sonra bunu da bilirsiniz də. 93. Aha, nömrə 93-ə keçinmi? Bəli. 1 gəlsin, 2,
1 çıxılsın, 4 bölünsün, 1 plus 1, 1 minus 4-də 3. Bax, bir dəfə üstə gələk, bir dəfə çıxaq, bir dəfə üstə gələk, bir dəfə çıxaq. Buna nə deyək? 4'də 1, 4'də 1. Necə? 1'dən çıxanda müəllimə 4'də 3, 4'də 1. Hı -hı. 1-dən 4-də 3 çıxaq. Nə olur? 4-də 1 olur. 1 də 4'də 4-də 1. 1-ə Sonra biləndə 4 biri yuxarı qalxır. Bu da 5 oldu. 5 qalacaq. Birdən də bu da 5-də 1 oldu. 5 də yuxarı qalxdı 10. Onun da üzərinə 1, 11. Всё. 11. Sonra C variantı. O birisi də o qayda ilə eləyirsiniz. Nömrə keçək neçəyə? 95-ə. 15 tam dövrdə 4. Bunun Bunu da nəyidir? yazmışam. Kvadratı. Buna aid də yazmışıq da. Bildiniz hansı qayda Bəli, ilə bəli. olur? Yəni O müəllimə buna birisini da də, bilirik. o birisi də 96 nömrə 97-yə keçəyin. Həyətdəki hovuza hər gün 200 litr su əlavə olunur. Günorta 150 litr götürülür. 2000 litr su tutumuna malik hovuz neçə günə dolar? 2000 litrdən çıxıram nəyi? Hər gün 200 litr su əlavə olunur. 2000-dən çıxaq birinci 200-ü. Neçə eləyir? 1800 eləmirmi? Bəli. Hı -hı. 1800 eləyir. Aha. Bəs yaxşı, 200-dən də 150 litri götürülür. Neçə litr qalır? 50 50. litr. 1800-ü bölün 50-yə. Neçə qalır? 36. 36. Axı bir gününkünü saymamışdım. Bir gününkünü götürmüşdüm. 36-nın da üstünə 1 gəlirəm. Neçə gün eləyir? 37 gün eləyir. Bax, diqqətli olun. Məsələ belə şeydə anlamıram. Mən məsələ mənə çatmır. Mən belə anlayıram. Həyətdəki deyir hovuzda hər gün səhər 200 litr su əlavə olunur. Əlavə olunur deməkdir ki, yəni müəllimə bir dənə hovuz götürüb onun üstünə 200 litr su əlavə eləyir. Bu şəklin alması Hə, biraz daha ana bilinçli. məsələn 2200 Analiz ancaq edə bilmirəm. 2200 məsələn 2250-yə bölünmür da, neçə düşür? Yox, bölünür. 4 dəfə 44 düşür. Eləmi? 44 düşür. Əlavə Görsüz olunur. sonra bölünmür. Sonra bölünmür. Sonra bölünmür. Ona görə çalışın, bölünmədiyinə görə çıxın. Nə olsun əlavə deyir? Çıxın. Yaxşımı? Bölünməyinə görə. Yaxşımı? Elə eləyin. 150 litr götürülür. Bax 200 litrdən 150 litr götürülür. Neçə litr qalır? 50 litr qalırmı? Bəli. 44 50-yə bölünmür axı. Ona görə bir gününkünə çıxdım 1800 oldu. 1850-yə böldüm 36 gün oldu. Bir günü çıxdığıma görə bir gün üstünə gəldim 37 gün oldu. Bax diqqətli olun onda. Nömrə keçək neçəyə? 98-ə. Ata işin 3-də 2 hissəsini 18-ədir. Ata vur 3-də 2 bərabərdir 18-ə. Ata bərabərdir 18-i 3-ə vururam 54, 18-i 9, 27 eləyir. 27 saat eləyir. Sonra birlikdə işin yarısını 9 saata yerinə yetirir. Oğlanlar birlikdə bu işin oğlanlar deyir. 2 oğlu. Ata plus oğul birlikdə bu işin 5-də 3 hissəsini neçə saata yerinə yetirir? Birlikdə bu işin işin yarısını 9 saatda nə edir? Yerinə yetirir. Ata plus oğul bərabərdir. 9 vuraq 2 neçə elədi? 18 saat elədimi? Orada bir Ata 27 yazan oğulları tapar. hə? Atan da 27 saat yazar o. 27 yaza bilərik. Aha. Oğlu da tapar orada. Aha. İndi görək nə deyir bizə?
İndi bizə deyir ki, atanın yerinə 27 saatsa hissəyə çevirəndə 27-də 1 olmurmu? Oğul da 1 bölünsün x, 1 bölünsün x, 18-də nə olur? 1 olur, elə? Bəli. Bu 2 bölünsün x oldu mu ortaq məxrəc? 18-də 1 çıxılsın, 27-də 1 oldu mu? 2 bölünsün x, 18 ilə 27-yə ortaq məxrəc 54 deyilmi? 54, 54 Bəli. müəllimə. 18-ə bölürəm 3, 27-yə bölürəm 2, 1. Bu da çarpaz vurulur, x bərabərdir 108. İndi bizə deyir ki, 5-də 3 hissəsini, 5-də 3-ü, 108-də 5-də 3 hissəsini neçə sahədə yerinə yetirər? Aha, Bəlkə bölürük müəllimə 108-i də 108-i. vururam 3-ə, bölürəm 5-ə. 4, 2, 3, 324-ü də 5-ə böləndə 30, 24, 6 tamamında nə yazdım mən? 64 tam müəllimə. Hə, 64 tam elədi. Bircə dəqiqə. Bircə dəqiqə qoy baxım. 32,4 olmalı idi. 64 tam onda 8. 3 raz 8, yox, 3 raz 8, 24, 4 yazaq 2 yadda. 3 raz 0, 0, 2 yadda da 2, 3 raz 1, 3, 324-ü də nəyə böldüm? Beşə böldüm də. Aha. Yaxşı, bu deyir ki, belə eləmə deyir. Bu deyir, belə eləmə. 108 tapdın mı? 108 tapdım da. İndi görək nə deyir. Bəlkə müəllimə Oğlanlar 108-i birlikdə, bölürük 5-də. oğlanlar birlikdə bu işin 5-də 3 hissəsini neçə sahədə yerinə yetirər? Neçə sahədə? Sadə bilirəmmi? Sadə bilirəm. Neçə sahədə yerinə yetirir? Sadə soruşur məndən. Sadə bilmirəm axı. Sadə həmişə nə olur? Vurulur da. Oğlanlara nə tapdım? 108-də 1, 108-də 1 və bu işin 5-də 3 hissəsini neçə sahədə yerinə yetirər? Yerinə yetirər. 5-də yerinə yetirər, oldu deyəndə bərabər eləyirsiniz. Axı oğlanlara 108 tapmışam. Bunlar da deyir oğlanlar birlikdə. Oğlanlar birlikdə. 2 oğlanım var da. Həmişə də sahədə nə edirəm? Vururam. Sahədə də soruşur məndən. X vurulsun 108-də 2 bərabərdir 5-də 3-ə. Bu eləyir 54-də 1. Bunu buna vururam. 5x bərabərdir 54 vurulsun 3-ə. X də bərabərdir 54 vurulsun 3 bölünsün 5-ə. 12 bir yadda 162 bölünsün 5. 3 rəf 5 15 12 2 dəfə 5 10 20 32,4. Oldu hansı variant? A variantı. Mən oğlanların birini tapmışam da. Məndən də sadə soruşur axı. Başa düşdünüzmü? Sadə vurulur, hissəyə bərabər elənir. Hissəsini neçə sahədə yerinə yetirər deyir. Neçə sahədə sadə soruşur bizdən. Nömrə baxaq neçəyə? 99-a. A bölünsün B, üstə gəlinsin A bölünsün C, üstə gəlinsin A bölünsün D, bərabərdir 1-ə. A bölünsün B, vurulsun C, D, plus B, D, plus B, C, böl C, D, çıx 2-də 1-ə. Bunu buna vurun, bunu buna vurun. Bu da ifadədir, mötərizədə yazılır. A vuranda C, D, üstə gələk A, B, D, üstə gələk A, B, C, böl B, C, D-yə. Çıx 2-də 1-ə. Bərabərdir. İndi nə edəcəm? Burada aha. İndi gəl bunu nəyə bölək? Buna bölək. A, C, D-ni bölürəm nəyə? B, C, D-yə. Üstə gələk. Bunu ayrıca buna bölürəm. Üstə gələk varsa ayrıca bölə bilərsiniz. B, C, D olur. Səsi bağla. Səsi bağla onu. Aha, üstə gəlinsin. A, B, C bölünsün B, C, D.
çıx nə olur? 2-də 1 olur. Bərabərdir. D ilə D gedir, C ilə C gedir, A bölünsün B qalır. B ilə B gedir, D ilə D gedir, A bölünsün C qalır. Üstə gələk. Üstə gələk. B ilə B gedir, C ilə C gedir, A bölünsün D qalır, çıx 1. Bəs buna nə verib? Buna nə verib? Yox, çıx 2-də 1. Buna nə verib başdan? 1 verməyibmi? 1 verib, 1. 1. Birdən də 2-də 1 çıxanda nə qalır? 2-də 1 qalır. Olur hansı variant? Y variantı. Nömrə 100-ü də yəqin ki bildiniz də, yerinə qoyacaqsınız. 9-da 3, Bəli, 9-da müəllimə. 6. Məncə bəs eləyər nömrə 100-ə kimi. Müəllimə, Sabahlarda davamını qurtaram. 150 dənədir. Aha, bəli, eşidirəm.